7 gün sussaq nə olar? Psixoloq bizə sükut qızıldırın doğru olub-olmadığını açıqlayıb. Adi həyatda biz vərdiş etmişik ki, problemləri söhbətlə, sözlə həll etmək, emosiyaları və fikirləri dilə gətirmək lazımdır. Ancaq iddia olunur ki, bəzən susmaq həyat və münasibətlərin qurulması üçün çox daha faydalı olur. Mütəxəssislərin fikrincə susmaq zehni sakitləşdirir, bədənin enerjisini artırır, özünü dərk etmə prosesi aktivləşir, yeni ideyalar yaranır, insan özünə və həyata başqa baxış bucağından görməyi öyrənir. Rusiyalı psixoloq Margarita Proşina deyir ki, sükut praktikası beynin müxtəlif strukturlarını aktivləşdirərək daha uzun müddət diqqət cəmləməyə kömək edir. Beynin məntiqi, təfəkkürü və planlaşdırma üçün cavabdeh olan sahələri aktivləşir. Bir düşüncədən digərinə keçmək, eyni zamanda bir neçə şey haqqında düşünmə qabiliyyəti yaxşılaşır. Böyük miqdarda məlumatı uzun müddət yadda saxlamaq olur. Qoxu və dad hissi yaxşılaşır, insan öz emosiyalarını daha yaxşı idarə edir və stresə daha sakit reaksiya verir. Ən əsası isə 7 gün susmağın alkoqol kimi zərərli vərdişlə mübarizədə faydalı təsiri sübut edilib.